İnsanların itaat etmələri üçün savabların çoxaldığı və onları Rəbbindən yaxınlaşdırmaq üçün bu işdə yarışdıqları mövsümlər yaratması Uca Allahın qullarına olan lütfündəndir. Bu fəziletli mövsümlərdən biri də Zilhicayın ilk 10 günüdür. Uca Allahın qulları üçün lütf və izzətindən bu aya əmanət etdiyi budur. Bu günlərdə tərbiyə günü, Arafa günü və qurban günü vardır. Bu günlərin böyük fəziletinə görə Uca Allah bu günlərə and içərək And olsun Dan yerinə. And olsun 10 gecəyə. Peyğəmbər sallallahu əleyhi və səlləm bu günlərin dünyanın ən fəzizətli günləri olduğunu xəbər vermişdir. O sallallahu əleyhi və səlləm buyurur: "Dünyanın ən fəzizətli günləri bu 10 günlərdir." Yəni Zilhiccanın 10 günü. Əbu Osman Ən-Nəhti rahimehullah deyir. Sələf alimlərimiz 3 10 günü əzəmətli hesab edirdilər. Ramazanın son 10 günü Zilhiccanın İccum günlə, Və məhərrəmin ilk 10 günlə. Bu günləri nə ilə qarşılamalıyıq? İbn Abbas rəziyallahu anhu buyurur: Peyğəmbər sallallahu əleyhi və səlləm dedi: "Bu günlərdən başqa elə bir gün yoxdur ki, bu günlərdə edilən salih əməllərdən Allaha daha sevimli olsun." Dedilər ki: "Ey Allah elçisi, Allah yolunda cihaddan daha?" Allah elçisi sallallahu əleyhi və səlləm dedi: "Allah yolunda cihaddan da" Yalnız o kəsin əməli istisnadır ki, o, malı və canı ilə cihadə getsin, heç biri ilə geri dönməsin. Salih əməl dedikdə müxtəlif ibadat növləri nəzərdə tutulur. Oruc, zəkat, həcc, zikr, uca Allahı təkbir gətirmək, Quran oxumaq, xeyr yollarında sədaqə vermək və s. Bu günlərdə təkid olunmuş ibadətlərdən biri də 10-cu gün istisna olmaqla oruç tutmaqdır. Peygəmbər (s.ə.s) həyat yoldaşlarından gələn hədisdə buyurur: "Peyğəmbər (s.ə.s) Zil-Hiccanın ilk 9 gününü oruç tutardı. Xüsusilə də 2 ilin günahlarına kəffarı olan Arafa gününü. Bu ibadətlərdən biri də Allahı zikr etmək və təkbir gətirməkdir. Məlum günlərdə Allahın onlara verdiyi heyvanları qurban kəsərkən Allahın adını çəksinlər." Bu günlər Zilhiccanın ilk 10 günləridir. Bu ibadətlərdən biri də həccdir. O da bu 10 gündə edilən ən fəzətlə əməldir. Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir: "Qəbul olunan həcc mükafatı yalnız cənnətdir." Bu ibadətlərdən biri də qurban kəsməkdir. Kim qurban kəsməyi niyyət edərsə, Zilhicce ayı daxil olandan qurban kəsənə kimi saçını və dırnaqlarını qıxmır.